Salam, hər vaxtınız xeyir, gözəl pasteli izləyicəri. Mən Maksud Mahmudov, həmşəkimizin qarşınızdayım. Deyəcəksiniz ki, xeyir olar, evdə maske ilə gəzirsən. Yox, əzizləyicilər, mən evdə maske ilə gəzmirəm. Elə bu pastelinin rəhbəri bir, 4 ay bundan, 3 ay bundan qabaq mənim haqqımda bir video çəkəndə demişdi ki, Maksud Mahmudov vurub dişlərini tökmüşdülər. Okuyanaq ötürməsində bu şərəfsiz hakimiyyətin göstərişi ilə. İndi axırı son günlər bu həm mən şəkərəm neçə illərdir, həm də bu cəmi oruç tutanların Allah orucunu qabul etsin. Nə arzu niyyətləri var, hamısı yerinə çatsın. Allah Taala bütün namaz əhlini, namaz qılanları da, qılmayanları da, oruç tutanları da, tutmayanları da, xətabaladan, pis nəzərdən, bəddən, azardan, bezardan, şərdən uzaq eləsin. İnşallah 2022-ci ilə bu hakimiyyətdən izbavit olaq, qutaraq. Mən şəkərlə bağlı, həm də oruçluğum Ramazan ayının 8-ci günü gördüm ki, dişlərim laxlayır. Həkimə getdim, iftardan sonra dedim, dişlərimi çıxart, gəlib hər gün iftardan sonra müalicəmi eləyərəm. Ona görə ağzım boş qalmasın və izləyicilərə qarşı hörmətsizlik olmasın deyə bir 3-4 gün inşallah maskada verişlər aparandan sonra yenə mütəmadi qaydasında faktlarla, sübutlarla sizin qarşınızda olacaq. Hə, əzləyicilər, deyəcəklər ki, Maksud Mahmudov yenə başladı bu şeytan şükürdən danışmağa. Gəl yaxın otur, Allah şükür. Mən gəndə ki, sən generalsan, general polkovniksən, cavanlıqda KKB-də işləmsən, sübut edə bilmirdim deyə bir çox yerlərdə deyirdim ki, narkomandı da, o narkoman sözünə qayıdırsan. Birincisi bu boyda 120 kilo narkoman olaraq, a bədbəx, sənsən narkodiller. Qardaşın biri dənizdə, bir qardaşın biri, ancaq sənsən də, sən canım zonasının üzü qarasısan. Bütün cənub zonasında mənim hörmətim var, onların başına dönərəm. Yeganə bir şərəfsiz varsa o da sənsən. Gəl yadva salım, niyə görə mən sənlə belə danışıram. 96-cı il Azərbaycandan Həcə 3-cü il idi gedirdilər. Mən də gedirdim. Cavan oğlan idim, 25 yaşım var idi. Şəkər adam idi, məni gün vurdu. İndiyənə kimi yadıma gəlir, 62 dərəcə həmin vaxtı isti var idi Məkkədə. Mən huşumu itirdim, yıxıldım. Başladım cəmaata deməyə ki, yəqin malvırandır gəlib burada lomkasını çıxarmağa. Ay quduz it, ay şərəfsiz, ay mənlisiz. Şeyx ara, lomka ara. Şeyx ara, tirxat eləmək ara. Şeyx ara, atxadnik ara. Bu sözləri hardan bilər? Deməli, əslərə narkobaronun, əslərə narkomanın böyüyü sənsən də. Bunlar bir yana. Hər şeytan şükür, deyirdin sübut elə ki, mən KKB-də işləmişəm, cavanlıqda Fralov, sənin Şifravoy adında Fralov olub. Gəlin mən bir tarixə qaydım da, şəkili görmək istəyirsən, 69-cu ilin şəkilini qoyacam. 69-onda isən Şeyx Qafqaz Müsəlmanları İdarəsini yaxın duran döyüldü. Qoy bir şəkil var məndə. Bir bax gör, tanıyırsan bu kimdir. Həmişə də demirsən ki, sən mən ömrü boyu qalstuk taxmamışam və heç vaxt əmmaməni başımdan çıxarmamışam. Dostumuz, qardaşımız Aistə Telmanın yubileyi 50-liyində əmmaməni çox göstərmişəm. Qoymuşdum qırağa, əlində rumka var idi. Bir dənə bax gör, bu kimdir. Tanıyırsan şeyx, qalstuka bax. 69-cu il. Mən dünyaya gəlməmişdim hələ. Yaxşı-yaxşı bax. Tanıdığım, qoy biraz dala qoyum da. Zvanyon 69-cu ildə, bax, bir də qoyacam, yaxşı-yaxşı zon baxdım. Qohuma araban boyu görsün. 69-cu ildə Milli Təhlükəsizlik Nazirliyində, səhv eləmirəmsə, ya mayor, ya podpolkovnik. Şəxsi işindən götürdük bu. Necədir? Xoşuma gəlir. Deyərsən fotomontajdır, Maksud Mahmudov
Amma məni başımdan çıxardıb, mənə saqqal qoyub qalışdıqlayan. Ola bilər, ona da deyərsən. Nə olar? Ola bilər, bəlkə yalan deyirəm. Mən istəyərdim, şeyh, bir dənə sən yaxın dostum, tələbə yoldaşım. Buyur, həmin. Gördüyün şeyh, mən yalan demirəm, 69-cu ilin şəkildi. İndi də görüm, ay be qeyrət, ay şərəfsiz. Mənəm narkoman, yoxsa sən narkobaronsan. Gördün, General Fralov. Tandın, şəkil ver. Ağıllı ol. Mən hələm sizlərin maskasını çox çıracam. Sizlər belə yox, belə mənə dağ çəkdir. Hakimiyyət, şakalları. Hamısı hakimiyyətin şakallarısız. Sizlər. Ramazan ayıdır. Məscidi niyə açmırsan? Niyə iftar süfrəsi vermirsən? Ha? Gəlib kasıblar içsinlər, qarınlarını doyuzdursunlar. Çünki pandemiya dövrü nəzir qutuları işləmədi. Birdən cibindən çıxardım iftar süfrəsi açarsan. Ha? Bütün nəzir qutuları sənin cibə gəlirdi də. Bəlkə yalan deyirəm. Bəlkə yalan deyirəm, Montində bir dənə ev tikdirmişsən ki, zaborunun hündürlüyü, hündürlüyü. Bazarın aşağısında, parkın içində. Zaborunun hündürlüyü bəlkə olar da, bir 5 metr. Hə? Yalan deyirəm. Bəlkə yalan deyirəm, 96-cı ildə Qudom Malış Məştağalı. Hamı tanıyır. Yaxşı olandır. Bəlkə də sizlərin içində bir dənə yaxşı olandır. Məkkənin şeyxi Həmin pulun birini də mən çiğnimdə daşımışam. 17 müşok belə pul verdi. Dedi, aparın, üçüncü reisimiz idi. Dedi, aparın Azərbaycanda xərcləyin. Və hər il şeyx, səhv eləmirəmsə, yalan deyərəm, oruçlu qaydı. Hər il 100 yer Məkkənin hesabına verir. Yəni, camar gəlsin, zəvvarlar gəlsinlər. Sən amma... 96-cı ildə $3,050 pul yığdın samolyota. Sən 96-cı ildə Məkkədə, qurban olun Məkkəyə, bir otağa 8-9-10 adamı doldururdun. Sən. Amma həmin vaxtı Məkkənin şeyxi 17-mi, 18-mi, yalan deyirəm, ayalar, müşok Azərbaycana yardım üçün. 96-cı ilə pul verəndə malış birini götürmüşdü mən də samolyotun arxa tərəfinə vurduq Mədinədən. Hamı o pullar hər il Məkkənin şeyxi, hər il Məkkənin şeyxi belə yardımlar eləyir. İftar süresi aç verir də öz cibindən. Niyə vermirsən? Hə? Yoxsa qardaşındır, yezdindir, qardaşındır, qalib, bilgəhli. Bilgəhlər indi qalırlar tək hava udurlar. Bilgəhdə dəniz qırağı qalmayıb, torpaq qalmayıb. Hamısını satıb. Hamısını. İndi də səhv eləmirəmsə oğlunu gətirdi, deputat qoydu. Sizlər bularsınız da. Bəlkə qardaşın oğlu nəvələrin hansısa Qarabağa getdi. Hə? Allah şükür. Həmin narkomandır da sən deyən ki, tirxat eləyir, lomkası var gəlib burada çıxarmağa. Halbuki şəkərim qalxmışdı. İstədə gün vurdu, komaya düşmüşdüm. 6 gün balinisada yatdım. Həmin oğlandı da, cavan oğlan o vaxt ki, indi 51 yaş olan Maksud Mahmudov. Gördüm, pişim var rəhmanəhəm, yəqin gəlir lomqasını çıxarmağa Məkkəyə. Ver də suallarıma indi cavab, ay şərəfsiz, ay bir qeyrət, ay brilliantın bir yerini yalayan oğraş. Ver də cavab. Niyə cavab vermirsən? Açlar məscidləri, kasıblar ölürlər acından küçələrdə. Allaha xatir, heç olmasa verginən də iftar sürələri. Niyə vermirsən? Ancaq bayaq dedim, qabaqlar məscid işlərini bir gün açırdın, İlham Əliyev gələndə 13 iftar sürəsi verirdin. Məscidin o qara kassanın puluna indi yığılmır axı pul. Məscid bağlıdır. Əlin gəlməz, məscidin yanında elə bir şadlıq evi tikmişsən. Adı nədir? Mərasim zalı. Qardaşın oğlu, qardaşın baxır ora. Bütün Azərbaycanda palatqaları, bütün yaz maşınlarını yığışdırdın, hamısını göy məscidi yanına, hamısı sənə haqq verir. Niyə? Kasıb
Bakı kətlərinin camaatı zadı. Palatka tikirdi, stol qoyurlar, 5-10 maa verirdilər, qazanırdılar da. Niyə eləmədin? Menyu qoymuşsan ona. Yaşa gələnlər 10 manatdan 30 manata kimi. Ölülər üçün get toy edirsən, şərəfsiz. 2 saat gidiş işləyiz, gedir. Dalbadal başqası gələcək. Səhv danışıram. Ver də mənim bu suallarıma cavab. Niyə cavab vermirsən, hə? Bəlkə düz danışmıram. Bir adamın ki, başı brilliantın ayağının arasından çıxmasına, xoş qeyrət. Sən haçandan bizim dinə dəstək ola bilərsən. Yandırmışsan, ey məni. Mən bu yaşa kimi araq, siqaret çəkib araq içmişəmsə, şərəfsiz bəqeyrətlə mənə deyirdin narkomandır. Həmin narkoman indi sənlə danışır. Narkomanın torpağını qalib bir gəhli şərəfsiz sənin bir tayın. Bir manat pul vermədi, Hacı Qəzənfərlə torbamı tikib apardı, saldız, qoraddelə əlimdən aldız. Verin də cavabımı, niyə vermirsiniz? Sən rəhmətli İlqarla gəldin yanıma, 30 min pul götürdü səndən, dedim 4%-lə verirəm. Mən də qayıtdım, dedim, bu dəqiqə deyərəm səni, səncə ildi, 2001-ci il. Dedim, Allah şeyh, faizlə pul verirsən. Pişimla çıxart bunu bayra, sən də ver mənə cavab bu suallarımı. Bəlkə yeni yalan danışıram, hə? Adıva 100 şey bağlayırlar. Bir gün Bayram Nurlu ilə, bir gün Tolik ilə, bir gün mən nə bilim kimlə. Ama öl yerə gir də. Deyirəm də, sən cənub zonasının ləkəsisən. Sən cənub zonasında, səni kimi, ingənə kimi cənub zonasında nə qədər şəhidlər oldu. Cənub zonası doğrudan da bizim talış qardaşlarımız, mən regionlara bölmürəm. Ha. Bu Qarabağ savaşında elə sücahət göstərdilər ki, 2-ci erməni savaşında. Aa, sən abırsız, sən binamız bir dəfə gəyib başsağlığı vermədin. Həmin o, adı nədir? Bu şəhidlərin ailəni, mən şəhidlərin valideynlərinin yanında baş əyirəm. Aa, heç olmasa indi iftar süresi ver. Aç məsidi ver, öz hesabı ver. Aa, bir qeyrət, yaşın 70-i keçib Fralov, General Fralov, yaşın 70-i keçib, ay Fralov, nə aparacaqsən, hə? Hamı söyür səni. Hə, nə aparacaqsın? Ay, pizdasos. Üzr istəyirəm bütün xalqdan. Yandırdı nə etsən məni? Gəlib o vaxt deməkdən ki, ala cavandır, həkimə kömək eləyir. Yəqin malı vurmayıb, trixat eləyir. Sən mənə deyirdin də, ay, bir qeyrət. İndi bu sözlərə layiqsən. Sən Azərbaycanımızın birinci generalımız 41-45-də Həzastonov dünyasını dəyişdi. Sən bir qeyrət. İkinci generalımız Polad Həşimov rəhmətə gələndə gəlmədi. Niyə? Ağdam məscidinə gelmədi. Niyə? Şuşa məscidinə gelmədi. Niyə? Çıxıb gərək oradan minbərlərdən əzanı sən verirdiniz. Əzanı da bilmirsən sən. Niyə eləmədin, hə? Əlbəttə danışanda deyirsən ki, ölülər mənimdir, dirilərlə işim yox. Ver canımı da. Bax, söhbət edirəm səndən. Ay Allah, oruçlu qaydı, keç günahımdan. Nəyi yalan deyirəm, nəyi? Camahat acından ölür. Camahat lərzə gəlir. Hamı deyir, mənə kömək elə, mənə yardım edir, yemək verin. Prezident İlham Əliyev ölür balalarım. Qazilər bir yandan, şəhid ailələrin bir yandan. Çıx da, çıx günəm. Yaşın 70-i keçib, çıx, nənə İlham Əliyev. Belə olmaz, cəmaata kömək eləyə lazımdır. Apollonlu adamlar, özün kimi şərəfsizin biri akademiyada gedib oturub, Ramiz Mehdiyev. Deyə bilmirsən ki, İlham Əliyev bu ermənini oradan çıxartdı. Ama sən ki, talışsan ermənilərini niyə zəhşət edirsən, hə? Bilmirsən ki, o Qalina ermənidir. Bilmirsən ki, hakimiyyətdə, sən ki, General Fralov, sən ki, hamını gözəl tanıyırsan. Niyə demirsən, ay İlham, bunlar sənin baş ölkəsi zeylər, rədd elə bunları. Niyə demirsən, bilirsən, niyə demirsən? Çünki sən onlardan bir çömçə artıq şərəfsizsən. Çünki sən o qədər bir şərəf, bir namus, bir qeyrətliklər eləmirsən ki, özün gözəl bilirsən. Sən. Bir şeyxin ki adını brilliantdan bağlasınlar, ha. Daha nə demək olar? Öl yerə gir, bir dənə bunu sənə deyiləm. Adım Allahlandır. Adva qurban olum.
özün bir namussun. Hayif o addan ki, bəlkə də valideynlərin, Allah qəni qəni rəhmət eləsin, haqq dünyasındadır valideynlərin, torpaqların nurlandı olsun. Onlar bilsəllər ki, səni kimi bir şərəfə, bir namusa, bir qeyrətə Allah adı ilə adını qoyurlar, vallah qoymazdılar. Çünki sən o qədər babalları yumsan ki, biri mənəmə. Ona görə bu sözləri deyirəm. Ona görə məndən çox səni təqdir eləyən, danlayan yoxdur. Şeytan şükür. Bax, sən busan, bu. Mən demişəm, heç kəsə sevinmərəm ölməyinə, heç kimin düşmənimin belə ya sevinmərəm. Mən həyatımda 3 adama sevinərəm. Buradan bir sənə, bir Ramiz Mehdiyevə, bir də Ali Məhkəməyə sədri Ramiz Rzayevə. Bu üçü eşitsəm ki, ölüb, mən mahnı oxumağı bacarmam da. Mən durub buradan, bir dənə yaxşı toy olsun, bayram olsun, həyat firavan olsun. Bax, o mahnını mən oxuyacam. Şərəfsiz bir qeyrət. Sağ olun, gözəl pastel izləyiciləri.